الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، شيخ محمد ابن عبد الوهاب اللهم رحمه الأسين، تفسير كلمة التوحيد. توحيد كلمة سنين يعني لا إله إلا اللهم تفسيري kitabında belə buyurur: Və hiyə kəlimətü təqvə və hiyəl ürvətül vüsqə və hiyəlləti cəaləhə İbrahimu bəqiyyətən fi aqibihi ləalləhum yərciun. La ilahə illallah kəlməsi barədə deyir ki, bu təqva kəlməsidir və bu ürvətül vüsqadır, yəni möhkəm ipdir və o kəlmədir ki, İbrahim əleyhissalam onu öz zürriyyətində, yəni özündən sonraki gələn nəslində qalan etmişdi ki, onlar qayıtsınlar. Və Şeyx Salih Əl-Fəvzan, Allah onu qorusun, şərhində buyurur: Və hədihi kəlimə, la iləhə illallah, hiyəlləti ənəhə İbrahim fi qavlihi, İnnəni bəraun mimmə tə'budun illəl-ləzi fətərani. Deyir ki, bu kəlmə, la iləhə illallah, İbrahim əleyhissalamın məqsədi olan kəlmədir. Yəni, onun qəsd etdiyi kəlmədir. O vaxt ki, o deyir, həqiqətən mən öz qövmünə deyir, həqiqətən mən sizin ibadət etdiyinizdən uzağam, yalnız ondan başqa ki, məni yaradıb. Əz-Zuxruf surəsi 26-27-ci ayələr. Hədə huvə mənə la iləhə illallah, innəni bəraun. Hədə mənə nəfi, la iləhə illəl-ləzi fətərani, hədə mənə l-isbət illallah. Və şeyx deyir ki, La ilahe illallahın mənası budur. Yəni, bu iki ayə İbrahim əleyhissalamın dediyi. Birinci, mən uzağam. Çünki birinci belə başlayır. İnnəni bara. Mən uzağam. Və deyir, bu La ilahe ifadəsinin nə idi? Mənasıdır. Yəni, nəfidi, inkardır. Necə ki, la ilahə illallah da birinci inkar gəlir. La ilahə, yəni ilah yoxdur, məbud yoxdur, yəni haqqı ilə. İllallah, sonra da isbat gəlir Allahdan başqa. Burada da eynidir. Birinci gəlir ki, innəni baraun, mən uzağam. Sonra da gəlir, illəl-ləzi fətərani. Yalnız ondan başqa ki, məni yaradıb, məni yaradandan başqa. Və bu da deyir ki, hədə mənəl isbət, illallah. Və bu da illallahın mənasındadır. Və cəaləhə, ey İbrahimu aleyhissalatu vəssəlam, cəalə hədihil kəlimətə kəlimətən bəqiyyətən fi aqibih. İbrahim aleyhissalam bu kəlməni öz zürriyyətində qalan etdi. Yəni, qalıcı. Fi zürriyyəti. Yəni, bunun mənası odur ki, fi aqibih gəlir ayədə, yəni, ondan sonrakilərdə şeyx də deyir ki, bunun mənası odur ki, öz zürriyyətində. Fələ yəzəlu fihim mən yəqulu la iləhə illallah ləm yətrukuhə kulluhum وَلَمْ يُشْرِكُوا كُلُّهُمْ بَلْ فِيهِمْ مَنْ قَالَهَا وَاسْتَقَامَ عَلَيْهَا وَلَوْ كَانَ عَدَدًا قَلِيلًا اَوْ اَفْرَادًا. Deyir ki, və onlarda, yəni İbrahim aleyhissalamın nəslində, zürriyyətində daim La ilahe illallahı deyən olub. Yəni, onlar hamısı onu tərk eləməyiblər. Hamısı şirk etməyiblər. Onlardan eləsi olub ki, bunu deyib və onun üzərində
durub, yəni düzgün yolda olub. Sayları az olsa belə, fərdlər olsalar belə, yəni onlar mövcud olublar. Fələmmə bu'isə Muhammedun sallallahu aleyhi və səlləm bu'isə bi hədihil kəlimə. Və Muhammed sallallahu aleyhi və səlləm Peyğəmbər elçi göndəriləndə bu kəlmə ilə elçi göndərilir. Qalə sallallahu aleyhi və səlləm Umirtu ən uqatilən nəsə hətta yəqulu la iləhə illallah. Fəizə qaluhə əsamu minni dimaəhum və əmvaləhum illə bi haqqihə və hisabuhum aləllah. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, mən insanlar la iləhə illallah deyənə qədər onlarla vuruşmağa əmr olundum. Və əgər onlar bunu desələr, məndən öz qanlarını və mallarını qorumuş olarlar. Yalnız haqqı ilə olandan başqa. Yəni, İslama girsələr də, məsələn, qisas məsələləri, həd məsələləri və s. Yəni, bundan başqa, və hisabuhum aləllah və hesabları da nədir? Allahadır. Onları Allah hesaba çəkəcək. Bu hədisdə Buxari və Müslim rəvayət edib. Fərrasulü bu'isə bilə iləhə illallah və hiyəl kəlimətü ləti cəaləhə cədduhu İbrahim aleyhissalatu vəssəlam bəqiyyətən fi aqibih. Muhammed sallallahu aleyhi və səlləm la iləhə illallahla göndərildi və bu o kəlmədir ki, onun babası İbrahim aleyhissalam onu öz zürriyyətində neynəmişdi? Qalıcı etmişdi. Və kənə Muhammedun sallallahu aleyhi və sələm min aqibi İbrahim və bəəthəhu Allahu bihə yəd'un nəsə iləyhə və yuqatiluhum aleyhə. Deyir ki, və Muhammed sallallahu aleyhi və sələm İbrahim aleyhissalamın zürriyyətindən idi və Allah taala onu bu kəlmə ilə göndərdi, ona dəvət eləsin, yəni bu kəlməyə insanları dəvət eləsin və bu kəlmə üzərində insanlarla vuruşsun. Fəhiyə kəlimətun azimə və ləalləhum yarcıun, ey yarcıunə iləyhə. Və deyir, bu əzəmətli kəlmədir və ayənin sonunda İbrahim əleyhissalamla sözlərini Allah taala bizə hekayə elədiyi ayələrin sonunda da buyurur ki, və ləalləhum yarcıun, yəni bəlkə onlar qayıdarlar. Yəni, ona qayıdarlar. Yəni, bu kəlməyə qayıdarlar. Lə iləhə illallah. Və bi bi'təti Muhammedin sallallahu aleyhi və səlləm rəcə iləyhəl kəthiru min zürriyyəti İbrahim. Deyir və Muhammed sallallahu aleyhi və səlləmin elçi göndərilməsi ilə İbrahim aleyhissalamın zürriyyətindən çox insan ona qayıtdı. Lə iləhə illallaha qayıtdı. Fərrasulü sallallahu aleyhi və səlləm bu'itə bihədiyil kəlimə və dəvəti iləyhə və təhqiqihə və ləməli bihə. Deyir və Peyğəmbər sallallahu aleyhi və səlləm bu kəlmə ilə, ona dəvət etməklə, onu həyata keçirtməklə və ona əməl etməklə göndərildi. Bəl innə kullar rusuli bu'itü bihə. Həm də bütün elçilər, bütün peyğəmbərlər bu kəlmə ilə göndərilib. Qalə təalə, və ləqad bəəsnə fi kulli ümmətin rəsulən əni'budullaha və cətənibut tağut. Allah taala buyurub, biz hər bir ümmətə, qövmə elçi göndərdik ki, Allaha ibadət edin, və tağutdan çəkinin. Ən-Nəhl 36. Yəni, qardaşlar, təkcə bizim Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm deyil, bütün elçilər lə iləhə illallahı həyata keçirtmək üçün, insanları ona dəvət eləmək üçün göndəriliblər. Əni'budullahə, yəni Allaha ibadət edin, və citənibud tağut. Tağuta, yəni Allahdan başqa ibadət olunana, neyniyin, hər bir ibadət olunana ondan çəkinin.
Hədə mənə lə iləhə illallah. U'budullahə və cətənibud tağut. Hədə mənə l-nəfi vəl-isbət. Deyir, lə iləhə illallahın mənası budur. Allaha ibadət edin və tağutdan çəkinin. Burada nəfi və isbat var, yəni inkar və isbat var. Yəni, bayaq bir neçə, keçən dərsdə də, bu dərsdə də bir neçə ayədə biz bu birinci inkar sonra isbatı gördük. Və sonra deyir ki, وَمَا أَرْسَلْنَا مِنْ قَبْلِكَ مِنْ رَسُولٍ إِلَّا نُوحِي إِلَيْهِ أَنَّهُ لَا إِلَٰهَ إِلَّا أَنَا فَعْبُدُونَ Başqa bir ayədə, Əl-Ənbiyyə surəsi 25-ci ayədə Allah Ta'ala buyurur ki, Biz səndən öncə elə bir peyğəmbər, yəni elə bir elçi göndərmədik ki, ona məndən başqa ibadətə layiq məbud yoxdur, mənə ibadət edin deməyək, vəhi etməyək. Yəni, Allah Ta'ala buyurur ki, bütün elçilərə vəhi edib, əmr edib ki, insanları ona, yalnız ona ibadət etməyə dəvət eləsinlər. Başqa bir ayədə Allah Ta'ala buyurur, يُنَزِّلُ الْمَلَائِكَةَ بِالرُّوحِ مِنْ أَمْرِهِ عَلَى مَنْ يَشَاءُ مِنْ عِبَادِهِ أَنْ أَنْذِرُوا أَنَّهُ لَا إِلَٰهَ إِلَّا أَنَا فَاتَّقُونَ Ən-Nəhl surəsi 2-ci ayə Allah Ta'ala buyurur ki, O, mələkləri öz qullarından istədiyinə öz vəhyi ilə göndərir ki, qullarımı qorxudun ki, Məndən başqa ibadətə haqqı olan məbud yoxdur, məndən qorxun. Burada Allah Ta'ala deyəndə ki, öz qullarından istədiyinə, burada Şeyx Fovzan qeyd edir ki, yəni peyğəmbərlərə və elçilərə, Əl-Ənbiya və Rusul. Yəni Allah Ta'ala peyğəmbərlərinə və rəsullarına, elçilərinə vəhi göndərir və yuxarıki ayələrdən bildik ki, hər bir qövmə göndərilmiş Peyğəmbərə nəyir, əmr eləyir ki, onları qorxud ki, məndən başqa ibadətə haqqı olan məbud yoxdur, məndən qorxun. Sonra şeyx davam eləyir şərhə və deyir ki, Kullur rusuli bu'itu bilə iləhə illallah. ولكن إبراهيم عليه الصلاة والسلام جعلها كلمة باقية في عقبه إلى أن تقوم الساعة. Deyir, bütün peyğəmbərlər, bütün elçilər Lə iləhə illallahla göndərilib. Lakin İbrahim əleyhissalam onu öz zürriyyətində qalıcı edib. Qiyamət saatı gələnə qədər, qiyamətə qədər. ولا يزال في ذرية إبراهيم Mən yətəvarəsu həzihil kəlimətə ilmən və əmələn və təhqiqa və in əğrəz ənhəl əktərun. Deyir ki, və yəni, davam etməkdədir bu. Yəni, İbrahim əleyhissalamın zürriyyətindən bu kəlməni, lə iləhə illallahı bir-birindən miras götürən, bir-birinə ötürən insanlar hələ də var, davam edir və bunu həm elmi ilə, həm əməli ilə, həm də təhqiq ilə, yəni həyata keçirməklə, bu kəlməni həyata keçirməklə eləyirlər, hətta çoxu bundan neynəsə üz döndərsə belə. Yəni, çoxsu bundan üz döndərsə də az da olsalar belə, həmişə İbrahim əleyhissalamın zürriyyətindən tövhid əhli, lə iləhə illallahı haqqıca yaşayan insanlar həmişə var. Və sonra Şeyx Muhammed İbn Abdülvahab rahimahullah bu risalənin müəllifi belə deyir. وَلَيْسَ الْمُرَادْ قَوْلُهَا بِاللِّسَانِ مَعَ الْجَهْلِ بِمَعْنَاهَا Deyir ki, məqsəd bu kəlməni, lə iləhə illəllahı dil ilə deyib
mənasından cahil olmaq, mənasını bilməmək deyil. Məqsəd bu deyil. Və sonra Şeyx Fovzan şərh eləyərək deyir ki, Leysəl məqsudə qavlu lə iləhə illəllah billisəni fəqat min qeyri fəhmin limənəhə. Lə iləhə illəllahı təkcə dil ilə deyərək, mənasını anlamadan təkcə dil ilə demək, lə iləhə illəllahın məqsədi deyil. Tələb olunan şey bu deyil. Ləbuddə ən tətəalləmə mə mənə lə iləhə illəllah. Lazımdır, labuddür ki, lə iləhə illəllahın mənasını öyrənəsən. Əmmə izə qultəhə və əntə lə tərifu mənəhə, fə innəkə lə təətəqidu mə dəllət aleyh. Deyir, lakin mənasını bilmədən onu desən, sən dediyinin dəlalət etdiyinə etiqad etmirsən. Fəkeyfə təətəqidu şey əntə cəhəlhu? Bilmədiyin şeyi, cahil olduğun bir şeyi necə sən etiqad eləyə biləsən? Fələbuddə ən tərifə mənəhə hətta təətəqidəhu. Onu etiqad etmək üçün gərək mənasını biləsən. Təətəqidə bi qalbikə mə yəlfudu bihi lisanuk. Deyir ki, qəlbinlə etiqad etməlisən ki, dilinlə dediyinə, daha doğrusu dilinlə dediyinə, qəlbinlə etiqad etməlisən. Fələzimun ən tətəalləmə mənə lə iləhə illəllah, əmmə mücərrədu nutqi lisəni min qeyri fəhmin li mənəhə, fəhədə lə yufidu şeyə. Və deyir ki, lazımdır ki, lə iləhə illəllahın mənasını öyrənəsən. Ancaq mənasını başa düşmədən sadəcə nitq ilə, sadəcə dilin ilə onu demək nədir? Heç bir faydası yoxdur. Eydan la yakfil i'tiqadu bil qalbi və nutqul lisan, bəl la buddə minəl əməli bi muqtəzahə. Həmçinin qəlbinlə etiqad etmək və dilinlə deməyin də kifayət deyil. Onun tələb etdiyi şeyi əməl eləməsən. وذلك بإخلاص العبادة لله وترك عبادة من سواه. Deyir, bu da neylə olur? Yəni onun tələb etdiyi şey nədir? O əməl nədir? İbadəti tək Allaha xalis tutasan, tək Allah üçün eləyəsən və ondan başqasının ibadətini, ondan başqalarının ibadətini tərk eləyəsən. Fələ iləhə illəllahu Kəlimətü nutqin və ilmin və əməl, leysət kəlimətü lafzın fəqat. Deyir və lə iləhə illəllah, ilm, daha doğrusu nitq, yəni tələffüz, ilm və əməl kəlməsidir. Təkcə ləfz, təkcə dinləndirmək kəlməsi deyil. Əməl murcə, fəum yəqulunə yəkfit tələffüzü bilə iləhə illəllah. Əu yəkfi tələffuzu bihə mə ətiqadi mənəhə. Deyir, murcə isə, murcə deyir ki, murcələr deyir ki, lə iləhə illəllah demək sadəcə demək kifayətdir. Və ya bəzilərdə nə deyir? Deyirlər ki, sadəcə demək və qəlbdə etiqad etmək, mənasına etiqad etmək kifayətdir. Və ləməl öləyəsə bir ləzim. Və onlar deyirlər ki, əməl lazım deyil. Vacib deyil. Mən qaləhə və ləu ləm yəməl şeyən min ləvazimihə huvə min əhlil cənnə. Onlar deyirlər ki, onun lazım etdiyi, vacib etdiyi, tələb etdiyi şeyləri, şeylərdən heç bir şeyi eləməsə belə, bu kəlməni deyən cənnət əhlindəndir. Və ləu ləm yusalli, və ləm yüzəkki, və ləm yəhuc, və ləm yasum. Deyir ki, hətta namaz qılmasa belə, zəkat verməsə belə, həcc eləməsə, oruç tutmasa belə. وَلَوْ فَعَلَ الْفَوَاحِشَ وَالْكَبَائِرَ وَالزِّنَا وَالسَّرِقَ وَشَرِبَ الْخَمْرِ وَفَعَلَ مَا يُرِيدُ مِنَ الْمَعَاصِ Və deyir ki, hətta bütün pis, çirkin günahları, fuhuş işləri
görsə belə, böyük günahlar görsə belə, zinanı, oğurluğu, içki içməyi və istədiyi günahları etsə belə. Və tərəkət taəti kulləhə və bütün itayətləri, bütün ibadətləri tərk etsə belə. Liənnəhu təkfihi lə iləhə illəllahu indəhum. Çünki onlarda lə iləhə illəllah, yəni onu demək kifayətdir. Hədə mədhəbul murcə. Bu, murcələrin məzhəbidir. Əllədinə yuxricunəl əmələ min həqiqətil imən və yətəbirunəl əmələ incəə fəbihə və ni'mət və illəm yəci fə innəhə təkfi lə iləhə illəllahu indəhum. Və deyir ki, bu murcələrin məzhəbidir, hansılar ki, əməli imanın həqiqətindən çıxarırlar. Yəni, deyirlər ki, əməl imandan deyil, bunu murcələr deyir. Və əməli, əmələ belə yanaşırlar ki, əgər olsa, əməl eləsə, lap gözəl. Amma eləməsə belə, lə iləhə illallah onlarda nədir? Kifayətdir. Və istədillunə bi hədisə tufidu ənnə mən qalə lə iləhə illallah dəxələl cənnə. Və onlar dəlil gətirirlər o hədisləri ki, o hədislərdə gəlir ki, kim lə iləhə illallah deyərsə, cənnətə girər. Və ləkinnə rəsulə sallallahu aleyhi və səlləm məqtəsara alə həzihil hədis. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədislərlə kifayətdənməyib, yalnız bu hədisləri deməyib. Fərrasulü sallallahu aleyhi və səlləm ləhu əhədisu uxra tüqeyyudu hədil əhədis. Peyğəmbər sallallahu aleyhi və səlləmin başqa hədisləri var ki, həmən onların dediyi hədisləri qeydləşdirir, qeydə salır. Və ləbuddə ən təcmə əbeynə kələmir rəsuli sallallahu aleyhi və səlləm bağdahu ilə bağd. Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünü birini obrisi ilə cəm eləmək lazımdır, bir yerə yığmaq lazımdır. Lə ən təxuzə minhu tarafən və tətrukə tarafən. Onun bir tərəfini götürüb bir tərəfini tərk etmək yox. Ləənnə kələmə rəsuli sallallahu aleyhi və səlləm yüfəsir bağduhu bağda. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin sözləri, hədisləri biri obrisini neynir? Təfsir edir, şərh edir, izah edir. Və yübeyyunu bağduhu bağda. Bir-birini bəyan edir, başa salır. Əmmə lədi yəxudu tarafən və yətruku tarafən fəinnəhu min əhli zeyğ. Və deyir, kim ki bəzisini götürür, bəzisini də tərk eləyir. Peyğəmbər s.ə.v. sözlərindən o zeyğ əhlidir. Zeyğ yəni haqdan meyil eləmək, haqdan dönmək, çevrilmək. Əllədinə yəttəbiunə mə təşəbəhə minhu ibtiqail fitnəti və ibtiqai təuili. Bu ayədə gəldiyi kimi zeyğ əhli o kəslər ki, ayələrdən bəzi insanlara tam aydın olmayanları onların ardınca gedərlər, fitnə və özləri istədiyi kimi yozmağı istəyərək. Əli İmran surəsi 7-ci ayədə və bu ayə gələcək qabaqda. Ər-Rasulü sallallahu aleyhi və səlləmə qal, Mən qalə lə iləhə illəllah və kəfərə bimə ubidə min dunilləh. Və o hədislərdən birində, hansı ki, Lə iləhə illəllah deyən cənnətə girəcək hədislərdən birində belə keçir ki, Peyğəmbər s.ə.v. deyir ki, kim lə iləhə illəllah deyərsə və Allahdan qeyri ibadət olunanlara küfr edərsə. Və bu hədisi də Müslim rəvayət eləyib. Və hədə hədisun sahih. Fəlimədə qafəltum ənhu? Şeyx Fovzan deyir ki, bu səhih hədisdir. Bəs niyə görə bundan qafil qaldınız? Niyə buna fikir vermirsiniz? Və qalə sallallahu aleyhi və səlləm Fə innə Allahə harramə alən nəri mən qalə lə iləhə illəllah yəbtəqi bizəlikə vəcəllah. Və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allah, həqiqətən Allah cəhənnəmə, oda lə iləhə illəllah deyən və bununla Allahın üzünü istəyəni neynəmişdi, haram etmişdi. Yəni, təkcə lə iləhə illəllah demək yox,
Allahın bununla Allahın üzünü istəyərək la ilahə illallahı deyənə cəhənnəmə onu haram etmişdi. Əməlləzi yəqul la ilahə illallah və la yəkfuru bimə yu'bədu min dunillah və yəd'ul əvliyəə və salihin fə inna hada la tənfa'uhu la ilahə illallah. Deyir ki, ancaq o kəs ki, la ilahə illallah deyir, lakin Allahdan başqa ibadət olunanlara küfr etmir və övliyalara və salihlərə dua edir, onda ona la ilahə illallah fayda verməyəcək. Ləənnə kələmə Ər-Rasuli sallallahu aleyhi və səlləm yüfəssir bağduhu bağda və yüqayyidu bağduhu bağda fələ təxuz bağdahu və tətruq bağda. Deyir ki, çünki Peyğəmbərimizin sallallahu aleyhi və səlləm kəlamı bir-birini təfsir edir, bir-birini qeydləşdirir və ondan bəzisini götürüb, bəzisini isə tərk eləmə. Vallahu subhanahu wa ta'ala yaqul huvallazi anzala alayka alkitaba minhu ayatun muhkamatun hunna umul kitab wa ukhra mutashabihat fa amma alladhina fi qulubihim zayqun fayattabi'una ma tashabaha minhu. Allah Taala buyurur ki, sənə kitabı nazil edən odur. O kitabdan bəzisi möhkəm ayələr, yəni hamıya açıq aydın olan ayələr və onlar nədir? Kitabın anasıdır, yəni kitabın əsasıdır, əsasını təşkil edir, çoxluq əsas təşkil edir. Və başqaları isə nədir? Mütəşəbihətdir. Yəni mənaları hər kəsə aydın olmayan. Yəni, hər kəs bu ayələrdə Allah Taalanın nə demək istədiyini başa düşmür. Bəzi insanlara qaranlıq qalır. Və sonra da deyir ki, və o kəslər ki, qəlblərində zeyq var, haqdan dönmə var, onlar həmən bu aydın olmayan, bəzilərinə aydın olmayan ayələrin dalıca gedərlər. Nə üçün? Fitnə istəyərək və özlərinə uyğun, özləri istədiyi yozumu vermək üçün. Yaxuzuna ləzi yasluhu ləhum və yətrukuna ləzi lə yasluhu ləhum. Şeyh Fovzan deyir ki, yəni onlara lazım olan, onlara yarayanı götürərlər və onlara yaramayanı isə nə edərlər? Onların işinə yaramayanı isə tərk eləyərlər. Və yəquluna İstədlərlə bil Qur'an və deyirlər ki, biz Qur'anla Qur'anı dəlil gətiririk. Nəqulu məstədləltum bil Qur'an. Biz isə deyirik ki, siz Qur'anı dəlil gətirmədiniz, Qur'andan dəlil gətirmədiniz. Əl Qur'anu in qalə kədə, fəqəd qalə kədə. Qur'an belə deyibsə, belə də deyib. Fəlimədə təxudunə bağdan və tətrukunə bağda. Bəs siz niyə bəzisini götürüb bəzisini tərk edirsiniz? Və sonra da ayənin axırını qeyd edir ki, bayaqki ayənin وَالرَّاسِخُونَ فِي الْعِلْمِ يَقُولُونَ آمَنَّا بِهِ كُلُّمْ مِنْ عِنْدِ رَبِّنَا. Elmdə güclü, qüvvətli olanlar isə deyərlər ki, biz ona, yəni kitaba iman etdik, onun hamısı Rəbbimiz tərəfindəndir. Əl-mühkəm vəl-mütəşəbih, yəni həm mühkəm ayələr, həm də mütəşəbih ayələr. Rəbbimiz tərəfdən də iman etmişik. Fəyarudduna mütəşəbihə iləl-muhkəm. Və mütəşəbih, yəni onlara aydın olmayan, tam aydın olmayan ayələri aydın olan ayələrə qaytararlar. Və yüfəssirunəhə bihi və yüqayyidunəhu bihi. Və deyir ki, və yüfəssilunəhu. Deyir ki, və mütəşəbihi möhkəmə qaytararlar. Yəni, aydın olmayanı, aydın olana qaytararlar ki, onu təfsir etsin, onu qeyd etsin, yəni qeydləşdirsin və ona təfsilat versin, yəni aydın olsun. Əmmə ənəhum yaxudunəl mütəşəbihə
və yətrukunəl muhkəm. Ancaq o birilər isə, hansı ki qəlblərində zeyq var, neynirlər? Mütəşəbbihi götürüb, muhkəmi neynirlər? Tərk eləyirlər. Fəhədiyi tariqatu əhli zeyq. Bu, zeyq əhlinin haqdan dönənlərin yoludur. Fəllədinə yaxudunə bi hədisi ənə mən qalə la ilahə illallah dəxiləl cənnə və yaxtasırunə alə hədə وَلَا يُرِيدُونَ الْحَدِيثَ الْوَاضِحَ الَّتِي فِيهَا الْقُيُودُ وَفِيهَا التَّفْصِيلُ فَهَؤُلَاءِ أَهْلُ زَيْغٍ. Və şeyx deyir ki, və o kəslər ki, bu hədisi La ilahe illallah deyən cənnətə girər. Bu hədisi götürərək yalnız bununla kifayətlənirlər və başqa açıq aydın hədislər, hansı ki onlarda qeydlər var, o hədisləri tərk edirlər, hansı ki onlarda qeydlər var və təfsilat var, onlar nədir? Həmən bu zeyq əhlindəndir. Və sonra şeyx burada çox gözəl fayda deyir, Fəyəcib alə talibil ilmi ən yərifə hədil qaidətəl azimə. Və ilm tələbəsinə vacibdir ki, bu əzəmətli qaydanı bilsin. Liənəhə hiyə cimaud dini və hiyə əsasul millə. Çünki bu qayda dini toplayandır, yəni dini şamil olandır, bütün dinə şamil olan və millənin, yəni dinin əsasıdır. Leysəl məqsudu ənəkə təxudu əyətən əv hədithən və tətruku qayra. Yəni, məqsəd o deyil ki, sən bir ayə və ya bir hədis götürəsən və başqalarını tərk eləyəsən. Bəlil məqsudu ənəkə təxudul Qur'anə kulləhu və təxudu sünnətə kulləhə. Məqsəd odur ki, sən Qur'anın hamısını və sünnənin də hamısını götürəsən. Və kədəlikə kələmə əhlil ilm. Həmçinin elm əhlinin sözlərini də. Əl-əlimu, yəni fayda burada da elm tələbəsinə. Yəni tək Qur'an və sünnəyə deyil, həmçinin də müəyyən bir elm əhlinin, müəyyən bir alimin də sözlərinə belə yanaşmalsan. Əl-əlimu izə qalə kələmən lə təxudhu vəhdəhu həttə tərudduhu ilə kələmihil kəmil. Deyir, alim bir söz deyərsə, sən onu tək ayrılıqda götürmə. O vaxta qədər ki, onun tam sözünə, kamil tam olaraq sözünə qaytarmayanca o sözü. Və tətəbiə kələməhu fi müəllifətih və onun müəllifi olduğu kitablarda həmən sözü axtarana qədər. Liənəhu yuqeyyudu bağduhu bağda. Çünki onun sözü, yəni onun sən başqa kitablarına da baxsan, görəcəksən ki, bir yerdə əgər onu yəni mütləq şəkildə gətiribsə, ümumi bir şəkildə gətiribsə, başqa bir yerdə ona qeyd gətirib. Və onun da sözü bəzisi o birisini neynir? Qeydləşdirir. Liənəhum alə sünəni kitabillahi və sünnəti rasulihi. Deyir, çünki onlar da, yəni alimlər də, alimlərin sözləri də Allah Taalanın qoyduğu yola və Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsinə uyğundur. Fə tərudul mutlaqə iləl müqəyyəd min kəlamihim. Və sən neynəməlisən? Onların, alimlərin sözlərində də mütləqi, yəni qeydsiz deyiləni müqəyyədə, yəni qeydli deyilənə qaytarmalısan. Fətalübül ilmi yəcibu aleyhi ən yaxudu hədihil qaidətə ma'ahu daimən. İlm tələbəsinə vacibdir ki, bu qaydanı daim özü ilə götürsün. Və yəhzərə min tariqəti əhli zeyğillədinə yaxudunəlləzi yasluhu ləhum və yətrukunəlləzi lə yasluhu ləhum minəl kitabi və minəs-sünnə və min kəlami əhlil ilm. Deyir ki, və zeyğ əhli hansı ki kitabdan, sünnədən, elm əhlinin sözlərindən yalnız özlərinə sərf eləyəni götürürlər və özlərinə sərf eləməyəni tərk eləyirlər, bunların yolundan həzər etsin, çəkinsin elm tələbəsi. Və yəbturunə nüqul və yətrukunə bəqil kələm əv yətrukunəl kələmə səni ləzi yuvaddıxuhu.
deyir ki, və həmçinin həmən insanlardan danışır, Zeyq əhlindən, deyir, onlar nəqilləri kəsirlər və sözün davamını tərk eləyirlər, götürmürlər və ya başqa bir sözünü alimin, hansı ki, o biri sözünü izah eləyir, onu götürmürlər, tərk eləyirlər. وَيَأْخُدُونَ الْكَلَامَ الْمُشْتَبِهَ وَيَتْرُكُونَ الْكَلَامَ الْبَيِّنِ Açıq aydın olmayan sözü götürürlər, lakin açıq aydın anlaşılan olan sözü neynirlər? Tərk eləyirlər. كَثِرٌ مِنَ الَّذ۪ينَ يَدَّعُونَ الْعِلْمَ غَفَلُ عَنْ هَذَا الشَّيْءِ Deyir ki, elmi iddia eləyənlərdən çox kəs var ki, bu şeydən qafildirlər. İmmə ən qasd-ı tədlil və immə ən cəhl. Ya insanları zəlalətə salmaq qəsdi ilə, ya da cahillikdən. Fəyəcibu mərifətü hədil umur və ən təkunə usulə və qavaidə ində talibil ilm. Və sonunda da deyir ki, bu şeyləri bilmək vacibdir və vacibdir ki, bu şeylər elm tələbəsində əsaslar və qaydalar kimi olsun.